Şeme pervane menem, deli divane menem, kalbi gam khane menem ya. Bu kadar olmasıdım çan. Buyur, buyur, buyur. Mava, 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 aksakala var, mava. Yeterdi, yeterdi. Seye kurban olalım, yeterdi aksakal. Ağam. Ne diye? Yaxşı ya. Aksakal, sen ağzı açma, danışma. Heçle danışma. Seye kurban olalım, boş boş danışırsınız, ahırda benim pulumu vermiyorsunuz. Benim pulumu verin, ben çıkayım dedim öyle. Ay, geç ötçü sen. Hanvayda adam seni karşılıyor. Gel bir sarış aksakal, salam. Salam. Nece sen? İşlerin nece gelir? Pul, pul, pul. Nalma. Abi ben nagarım alayım, ben yetimse nagarım alayım, nagarım. Bak sen canın için büyürleri atölyede verilişe çıkmıştım. Derdimi danışırdım. Dardım, buyurun benim yapılımı veresiniz ya da bu tufandağda benim meydim çıkacak. Öldüreceğim özümü. Verin. Darıkma. Bak ben boyda adam bu işe karışıpsa demeli bu iş hallolacak. Elə Şəmicinlə də elə danışdıq. Ki ya sənin bu gün pulu verir, yana buradan meydin çıxacaq. İndi faizlər artır, meydin faizi artır, pul azalır. Pul artır, meydin azalır. Aksakal, oynayır da, oynayır. Bir gəl, məyə qulaq asdı, yaxşı, hansı qərara gəldiniz, məğayrə susun. Darıxma, pulumu verəcəm. Sən məni burada gözlə, mən gedim Şəmi ilə haqqı hesab eləyim, həll eləyim, gəlirəm. Gətirsiz, gözləyirəm burada, yaxşı. Sənə qurban olum, o ölüm məsələsinin söz gəlişi dedim, amma biraz tez elə, öldüm soğuqdan. Öldüm ailələ, öldüm. Öldüm ki. Altdan pijamada giyinmədim, kül başı var, aydırma. Aksakal! Geç sen, Şəmmi əlimə dinən ki, mənim pulumu qəpi ilə verməsin ha, yüzlüklər versin mənə. Özə sənə qurban olum, biraz tez gəlir, mənim ayaqqabımın altı deşiydi, çorablarım suyun içindədir, ölləm. Yaz fərdi ölə, deyəmə. Salam əleyküm, nə tərsiniz? Buyurun. Üzr istəyirəm, bir ağa mən bu ayaqqabım haqqında söz dedim ha, o eşitdiniz? Xeyr. Buyur, nə yaxşı, nə yaxşı. Bir sən növün deyirəm. Bu, mənim ayaqqabım italyanskidir, oa görə. Hə, lap yaxşı. Olar, mən burada fırlanım da özüm içinə. Çox sağ ol. Ay, bir variantlar fikirləşmək lazımdır, bir ağıl işlətmək lazımdır. Qılman gələcək, nəyəcəyik, nə qayıracaq? Bu 500 minin qabağında nətər duracaq? Bir fikirləşin, bir bunun da qabağını az içəridə oturmuşaq. Yan qarab beynimi xarab edin, tifoysan, görmürsən çöldə qar yağır. O çölə yağıb içəri yağmıyor axı. Nə olsun çölə yağır, mənə çöldə bahar kimidir. Beynimi xarab eləməyəm. Bir variantlar tapın. Tapdım, tapdım. Deməli, neynirik? Ma 41-45'in çaxırını tapa bilərsiniz. Başladı yenə qulaq as, hələ qulaq as. İndi fikir gəlib deyə qaçacaq, gözlədə nə? Bu deməli, bu 41-45'in çaxırını tapırsınız. Sonra şirin, o qarın altında bənövşə olla, bənövşə təzə. Ondan tapırsan sanma. Sonra abi, sən nə lazımdır? İlan zəhəri lazımdır. İlan zəhəri, gürcənin zəhəri olsa daha yaxşı olur. Bu gürcənin zəhərini, ilan zəhərini qatırıq. Bu bənövşəni də əzirik, qatırıq onun içinə. Sonra bunların hamısını yığırıq balona. Qulaq as, balona. Yığırsan balona, sonra bu xamırla götürürsən, bunun ağzını bağlayırsan, də. Onu 40 gün qaranlıqda saxlayırsan, qarışdırırsan, çalxalayırsan, bu zəhərli olur da, başa düşdün nəhəri. Sonra elə bil ki, bu qılman yoxdur. Qılmanı çağırıb deyirəm ki, bu mikroblara qarşı müalicəvidir də, başa düşdün müalicəvidir. Bunu elə bil, əylif içəndə, lomla qoyuram təpəsini olur. Nətərdir? Bizə qulaq asırıq bu yaxdırlar, nə ilə qulaq asırıq bunu? Yaxşıdır, pisliyir sən canım, yaxşıdır, pisliyir. Sala köt, lomla vurub öldürməli olsa, elə gedib mən onu lomla vurub öldürərəm. Nə gidiz vaxtımız alırsan? Doğrudan iyə, hiç ağlıma gəlməyib iyə. Variantlar fikirləşir. Doğrudan lomla vurub öldürə bilər iyə, ağlıma gəlməyib. Tapdım! Gəldi! Xoşma gəlməsə töpür üzümə, neynirəm? Gedirəm qılmanın yanına, girəm qılman gerək, xizəyi də sürək. Güney qaşanın özü lazımdır, ədəbər kəmla. O sürünü mən sürürəm, hələ giz gizəyir, nöhün, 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 hələ azar nöhün, dər nöhün. Reskitorumuz xizəyə, bum, girəcək ağaca, nasmə? Bunu ne deyirəm? Öldürəsən. Öldürəcəm. Yaxındır. Sən nə vaxtdan xizəy sürən olmuşsan, Nə vaxtdan? Şəmi, mən xizəyi sürəndə siz haradaydınız? Xizəyi ilə bir oyunlardan çıxıram, Sağa, sola, adımı yazıram, Şirin belə gəldi, belə getdi. Dedim, mən 10 dəqiqə vaxt ver.
qılmanın qanlı mayxasını gətirmişsin üçün. O niyə? Çox, dur, mən razı. Öldürəsən qan. Alan öş öldürmürəm onu sən nə qalan. Get, get, get. Taxtım. Hə, o xizəsinə bilmir hara. Ay əvvəl çöl biləcək, qoy öldürsün getsin yatsın. Taxtım, taxtım, qomla yox, balta ilə vuraq təpəsində. Hə, sən axma. O da yox. Qəşəng qız, mədə məhsus saatınız neçədir? Əlinizdə telefon var, baxa bilərsiniz. Telefonumuz da var da, o bülüyü də özümüzdə. İntihası səhələ bu tanış olmaq üçün dəhanə lazımdır də. Qılma! Ay qılma! Nədir o? Neynəsən? Neynəyəcəm, neynə düşücü gözləyirəm. Ama mənə bax. Nədir o? Şəmi giri yığışıbla sənin pulubu sayırlar. Hə, bilirəm də. O uzun çəkəcək. Deyirəm ona kimi, gedək giyinək qəşən uniformuza. Buyur. Xizəy sürək, sürüşək özümüz sürək. Ana, nöhün sürmürəm, mən bu sürəliyəm də. Səhət canısı xoşuma gəlir, gəşəkdir. Mava, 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 gedir, qılman gedir. Qılman sürüşür. Qılman sürüşür. Pıy, pıy, pıy. Bu tormuzu hardan tutur? Ay, mənə öldüm. Ay, mənə qılman, balaları qadı getir. Pıy, pıy. Ay. Oh. Ara, sür də adam kimi də. Ara, bu nə tormuzun öyrək bilim də. Ayaqlarım sündü. Ayaqlarım sündü, sündü ayaqlarım. Ölə qılman, ölə qılman. Cicə, nə nöhün, azlar nöhün, dər nöhün. Sür də. Neş belə işlər. Ay şükür, hep buna niye təlimat geçmirsən axı sən? Ay Şirin, bəs sən mənə basıb bağlayırdın ki, mən xizəyi iki təkər qaldıracağım, belə sürürəm, elə sürürəm. Qal da sənə. Mən öyrəşmişəm ki, maşın sürəndə rutsoyu dartıb sürüm də, o yan bu yan. Mən nə bilim bu xizəyin rutsoyu yoxdur. Belə elədim, təpəsi üstə gələn dizim sürüm. Şirin elə sənin təpənə. Eşdi sən, rutsma lazım idi, madi yərdin gələrdin, mənə boş idi. Sakin, mən aqlaq asın. Mən bilirəm nə inəmək lazımdır. Ey, ağıllımız danışır. Götürürəm qılmanı, minirik o gedən kanatlara. Kanatla yolda gedəndə bunu itəliyirəm aşağı, düşür aşağı, cırıq-cırıq olur. Orada da meşədə aylar var. O ayı özü bilir qılmanı nə inəmək lazımdır. Ey, bu da mənim aqsaq qalım. İzləyirəm də. Ay, şöşü, başqa bir şey fikirləşmək lazımdır. Ey, kanat nədir, xizək nədir? Ay, Şəmin, ay, aqsaq qalım sözünü kəsir. Ay, şöşə, söz də deyil də. Şəşi Həm, bir kükü var, bir qılı var, alın mı? Bir dənə deyəm. Ay Şəmi, aqsaqqal adamdır, deyil təliyəcəm. Yaxşı, geçdi sən. Get, aqsaqqal. Rusnoy lazım idi, madi yadır gələ. Aqsaqqal, get itələ. Qılma. Get, kanat. Get, aqsaqqal, get. Həkimlərdə qalasın, sən elə zirlə salmışsan bizi. Ana, dizim qırılıb, şəş qalara. Geçək qız. Mən özüm Bakıda atlı sanlı həkiməm, öz də hamıya şəhərdə barmaqla göstərir. İndi həkiməz adam nə vaxt sənin qulluğuz olsa, mən sənin qulluğuz deyəm. 24 saat sən nəyə zəyin vura bilərsən? Öl nömrəni verir, hə? Yığmə. Gördüm, başqası götürdü öydə. 2 dəfə fit ver, qoy yerə, 2 dəqiqə sonra yığ, qılman sənin qulluğundadır, hə? Nə yaxşı, doktor? Qılman hoca. Qılman hoca. Bəli, buyur. Babamın mədəaltı vəzində biraz problem var. Çox əziyyət çəkir. Yanınıza gətirə bilərəm onu. Nöhün gətirəmirsiniz, nöhün gətirəmirsiniz. Gətirin. İntihazı sənin babu qoyaq qırağa. Birinci sənin özün müayinə edəyə, sonra babu edəyədir. Nə var burada? Heç yadıma düşmədi. Nənə də davleniya tapıb. Bəlkə nənəni müayinə eləyəsiniz. Sən nənə babun köçəri quşdur. Birin var, səhər yoxdur. Bəli, mən bunun kimi. Nədir o, hə? Cılman, danışdım. Şəmi ilə Şaşı orada pulları sayırlar. Pullar gəlir, pullar gəlir. Hələlik, biz səninlə gedirik kanatda gəzməyə. Aqsaqqa, sən başıma dönün. Bu nəyə nə qədər pul verir ki, səhərdən sahib çıxaran bilmək. 500 min az puldur, sayırlar da. Buyur, hə, yox. Dəqiq olsun. Salam, gözəl qız. Salam. Çox üzr istəyirəm, deməzsiniz. Saat neçədir? Aqsaqqa, diyan, mən soruşdum, mənə dedi də, sənin ünvanı lazım, gəl gəl. Gəl, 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 Tünelin axırında ışıq görürəm. Elə demə. Məni sağaldın. Görürsən ki, barmağımı salmışam ağzına, dilini çıxardıram. Niyə dişdirsən barmağımı? Az vaxtımda barmağımı niyə salmışam ağzıma? Mən elə bildim qaşıqdır. Şöşi, mən üzə bezdim bu qılmanın söhbətlərindən. Mən düşürəm aşağı bankomata,
Karttan pulu çıxardım, aparıb pulunu verirəm. Yox, mən deyən görüm, deyən görüm, mən pulu verirəm, nə qarırsan sən, pulu verirəm nə? Bəs nəyin yeyin, nə qayıram? Bir dəqiqə deyən, mən gedirəm aşağı, bir dənə skuter götürürəm. Skuter? Skuter götürürəm, deyirəm ki, qılman, gəl otur dala. Aparım səni otbalara gəzdirim. Spuskanı düşəndə reski qaz verirəm. Qazla gəlib, pavarot eləyib, kəlləsi üstə qılman atıram qayıya. Şu oyla da çəzir. Sən zəng elə saytlara, deyirəm ki, elan var. Qəbələdə naməlum kişi beyni tapılır. Getdim! Görüm, hata dertler. Hayal nasıl? İran'dan gelmeyi be. Bu ne yakşı, ne yakşı ile ben de İran'dan gelmeyeyim de. Hansı taraftan, hansı kabirden? Sen tanımazsan, ne? Elimi sen hıyıya uzatayım, sen meğe tanımazsan. Ben bu köyüne Kasımlılar var diye o tayfadanım. Aa, biz de Kasımlılardanız. Babanın adı neydi sizde? Neyim öyle yüreğime danmış diye, ben seni gören kimi bilirdim ki biz komşadır. Sen zanıtsın. Hey madde eşeği, hop yüzüne bir süzüğün. Hop diyorlar ya adamdan. Kıllı, Şəmi orada pul saydı, sen burada yipçisən kızına. Abi ne qayrım, gözləyirəm, gəlib çıxar kızına. Dur, dur, Şəmi bütün pulları saydı, kurtardı. Prosta çamadan tapanmırdı. Abi çamadan ne olan şeydi, mənim pulumu qoyamadım. Dur, gedək çamadan alalım. Dur, dur, gəlləm, şərabanı, gəlləm. Abi, şərabanı, bir ideya deyin. Ne? Hayır, fikirdeş de lan, fikirdeş. Bu tupoy başını işler. İşler. Arada belki bize lazım ol o baş. Kalktım. Ne? Xanım, maaşınız adına hər şey yaxşıdır? Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Bəli, bəli. Qan edir sizi? Tamamilə. Kreditiniz adınıza vaxtı-vaxtında. Bəli, bəli. Bəli, bəli. Mava, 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 Şəmməlim, Şəmməlim. Sənə qurban olaram Şəmməlim. Yaxşıdır, qılmam. Yaxşıdır, yaxşıdır. Nəcər bu ev çatmadı. Nəcər Şəmməlim, bəs gəlmirsiniz, məni hüquq xəbərləmirsiniz. Mən bu qarın çölündə qalmışam, o ayına gedirəm, bir ana gedirəm. Nə düyün deyəm? Əladır, Qılman, əladır. O televizorda danışdıqlarından sonra, o biyabr elədiklərindən sonra əladır, su terdi var ki. Özür dilerim, görürsən ki, xanımdan burada mən ciddi söhbət edirəm. Gəlmirsən ki, niyə terdin, niyə terdin? Nə olur da? Şəhər mənim, səhə qurban olun, mən nə qarım aləyəm ki, mən? Nə qarım? Özür, xanım deyəndə ki, bu qız var, ha? Ə, atərəfdən ağzıma özür istəyirəm, bu şərabanı. Bəli, bəli, buyurun. İran tərəfdən döyürsünüz. Bəli. Bax, sən o qohumlarım Qasımlılardan döyür. Yaxşı, bu qohumçuluq yeri döyür. Burada mən ciddi söhbət edirəm. Sən də gəlmirsən burada qohumluq belə, qohumluq elə. Özü də yaxşı adıma düşdü. Sən o 500 minin bizdə yuxarıda deyil. Gəl bir pulunu götür, bir qolunu çək, bir taraq da bu söhbətləri. Əbə, verin də, Şəmlən, vermirsiniz axı. Verin də. Bir dəqiqə, bir dəqiqə, üzr istəyirəm. Doktor, olar ki siz mənimlə bir dəqiqəli 23-cü otağa qalxasınız? Nihun qalxmıram, əlimizdə diyorum. Gəl o pulunu al, ondan sonra get, hara qalxırsan qalx. Şəmməlim, səhə qurban olun, pul qaçmır ki, bir dəqiqə deyən onda, nə olur? Puldan vacib şeylər var, görürsən, xanım mənə otaq aç, bəlkə vacib sözü var. Ay, qılma, iki dəqiqəli şeydir, mən iki dəqiqəli onu verim, ondan sonra get xanımdan qalx, hara qalxırsan. Şəmməlim, sizi tələsdirmirəm ki, olanda verərsiniz də. Qomuz qalxaq, deyəmə. Buyurun, buyurun. Bəlkə nəsə vacib sözü var. Mən də dərmanlarım.
Ay, elə bir neçə aydı bu dörəyə 500 min, 500 min, 500 min deyən.